Hərbi Nazirin 2-ci Piyada Diviziyasının rəisinə göndərdiyi 18 noyabr 1919-cu il tarixli 399 saylı tam məxfi əmrindən alınmış məlumatlara görə son vaxtlar əskərlər arasında xüsusilə onların getdiyi fəhlə klublarında bolşevik təbliğatı xeyli güclənmişdir. Hissələrdə bolşevik təbliğatının yayılmasının bütün məsuliyyətini yüksək vəzifəli rəislərin xüsusilə komandirlərin üzərinə qoyaraq bu təbliğatın qarşısının alınması üçün aşağıdakı tədbirlərin görülməsini əmr edirəm. 1. Adamlara bu təbliğatın bütün fəlakəti izah edilsin. 2. Bütün bolşevik təbliğatçılarının Azərbaycanın qatı düşmənləri olduqları izah edilsin. 3. Bütün kazarmalara güclü nəzarət edilsin və bolşevik təbliğatı aparan şəxslər dərhal həbs olunsunlar. 4. Kazarmaların yerləşdiyi ərazilərdə heç bir kənar şəxsin oraya girə bilməməsi üçün etibarlı növbətçilər olsunlar. 5. Hissələrin bütün rütbəli şəxslərinə elan olunsun ki, bolşevizmə uyan şəxslər şəhərdən kənarlaşdırılacaq və qanunla ciddi cəzalandırılacaqlar. Lənkəran Nağı bəy Şeyxsamanlı xatirələrində bu bölgədəki vəziyyəti belə təsvir edir. Bakı düşməndən tamamilə təmizlənə bilmişdi. Ancaq Rus qüvvələrinin bir hissəsi Lənkəran qəzasını öz işğalları altında saxlamağa nail olmuşdular. Azərbaycanın bir hissəsi olan Lənkəran da düşməndən təmizlənməli idi. Ağ Rusların əlində olan Xəzər dənizin hərbi gəmiləri də bolşevik düşməni olduqları halda müştərək Rus mənafiyi naminə Lənkərandakı bolşevik qüvvələrinə kömək edirdilər. Nurupaşa Lənkəranda olan son Rus qüvvələrini də dənizə tökmək məqsədi ilə Lənkəranın sərhəd qonşusu olan İranda türk irqinə mənsub və qəhrəmanlıqları ilə məşhur olan şahsevənlərlə əlaqə yaradılmasını və onlarla birgə Lənkərandakı Rusları oradan qovub çıxarmaq istəyirdi. O bu vəzifəni Hüsaməddin bəy ilə mənə tapşırdı. Biz də vəzifəmizi yerinə yetirmək üçün Salyana getdik. Oradan İrana keçməyə hazırlaşırdıq ki, bir qara xəbər gəldi. Yəni Türkiyə məğlub olmuş və müqavilə bağlanmışdır. Biz Bakıya deyil, Gəncəyə qayıtdıq. Sonradan öyrənirik ki, Türkiyə Mondros sazişini yerinə yetirmək məcburiyyətində qalaraq İngilislərin İstanbulu işğal etmələrindən sonra burada qurulmuş Tevfik Paşa kabineti teleqrafla Türk ordusunun Azərbaycandan çıxmasını Nurupaşaya əmr etmişdir. Azərbaycan dövlətinin və xalqının istinadgahı olan Osmanlı dövləti çökmüş və Azərbaycan yalqız və arxasız qalmışdır. 1919-cu ilin iyununa dək Lənkəran Rus işğalında qalır. Lənkəran doğumlu Mehmandarov oranı azad etməyə nail olur. Hərbi nazir Səməd bəy Mehmandarovun Lənkəran qəzasının əhalisinə 4 iyun 1919-cu il tarixli müraciətindən Azərbaycan Cumhuriyyəti hökumətinin iradəsi ilə mən Lənkəran qəzasına vətəndaş müharibəsini bir dəfəlik kəsmək, qayda-qanun yaratmaq, yerli əhalini zalım və qatillərdən qurtarmaq üçün dəstə göndərirəm. Azərbaycan qoşunları Azərbaycanın ayrılmaz tərkib hissəsi olan bu yerin bütün millətlərdən olan əhalisi üçün qanunçuluğun və ədalətin müdafiəçisi kimi gəlir. Silahlı qüvvələrin himayəsi altında olan ölkənin bütün sahələrinin idarəçiliyində təxirə salınmadan mülki idarəçilik bərpa ediləcəkdir. Bununla yanaşı xəbərdar edirəm ki, hər hansı şura, komitə yaxud Muğan Respublikası şəklində heç bir özbaşına təşkilatın olmasına yol verilməyəcəkdir. Lənkəran qəzasında yalnız Azərbaycan Cumhuriyyətinin hakimiyyəti tanınacaqdır və onun sərəncamlarını yerinə yetirməyənlər qiyamçı kimi hərbi dövrün qanunlarına uyğun məsuliyyət daşıyacaqlar. Xəbərdarlıq edirəm ki, Rus əhalisinə qarşı heç bir qarətə və zorakılığa yol verilməməlidir. Çünki onlar da qəzanın digər millətlərinin nümayəndələri ilə bərabər hüquqlu Azərbaycan Cumhuriyyəti vətəndaşlarıdır. Hər cür silahlı müqavimət ölüm cəzası ilə cəzalandırılacaqdır və qoşuna belə hallarda amansızlıqla fəaliyyət göstərməyi əmr edirəm. Bu barədə bu və ya digər bəhanə ilə əhalini qoşunlara yaxud hakimiyyətə qarşı qaldıracaq şəxslərin hamısına xəbərdarlıq edirəm. Öz növbəmdə mən dəstə rəisinə qoşunların əhaliyə heç bir zərər verməməsi və mülki əhaliyə qarşı hər cür zorakılıq edənləri ciddi cəzalandırmağa əmr etmişəm. Azərbaycan qəzeti 3 avqust 1919-cu il sayında yazırdı. Qarabağın həyatında daha əlamətdar bir hadisə bu 29-30 iyul günləri oldu. Bu günlərdə Qarabağ özünün ən əziz və sevimli qonaqlarını, Gəncə qubernatoru Rəfi Bəyovun müşayiət etdiyi baş nazir Nəsib bəy Yusif Bəylini və hərbi nazir Səməd bəy Mehmandarovu qəbul etmək sevincini yaşadı. Qonaqlar iyulun 29-unda Xankəndinə gəldilər. Orada qoşunların paradı oldu. Paradı baş nazir Nəsib bəy Yusif Bəyli qəbul etdi. İyulun 30-unda əziz qonaqlar Şuşaya gəldilər. Şəhərdə qonaqlar ruhanilər və əhali tərəfindən tut çörəklə qarşılandılar. Sonra qonaqlar Azadlıq meydanına gəldilər və burada ruhanilər və əhali tərəfindən nitqlər söyləndi. Cavab nitqi söyləyən baş nazir müsəlmanların başqa millətlərin nümayəndələri ilə dinc yanaşı yaşamalarının zəruriliyindən danışaraq qeyd etdi ki, bunsuz Azərbaycanın rifahı mümkün deyil.
Nağıbəy Şeyxsamanlının kitabında dövrün mürəkkəb vəziyyətini anlama baxımından maraqlı bir fakt var. Nağıbəy yazır, Ağ Qvardiyası General Denikin 1919-cu ildə tez-tez müxtəlif hadisələr törədərək cümhuriyyətimizi hədələməkdə idi. Dövlətimiz və xalqımız bunların hədələrinə əhəmiyyət vermirdi. Bir ziyafət zamanı General Denikinin hədələrindən söz açılmışdır. Dövlətimizin, xalqımızın və ordumuzun fikirləri eynidir. Gələcəkləri varsa, görəcəkləri də var. Ziyafətdə olanların hamısı öz fikrini bildirmək üçün Cumhuriyetimizin hərbi naziri, General Mehmandarlıya baxırlar. Polad İradəli 75 yaşlı qoca aslan ayağa qalxaraq ətrafına göz gəzdirir və sözə başlayır. Əziz övladlarım, General Denikinin hədələrinin nə mənası var, nə qiyməti? Denikin məni Rus millətindən, çarından və ordusundan yaxşı tanıyır və yenə çox yaxşı bilir ki, mənim komandanlıq etdiyim Rus orduları daima Rus ordularından üstün olmuşdur. Övladlarım, mən bütün gəncliyimi və enerjimi Rus ordusuna sərf etdim. Nə xoşbəxt insanam ki, bu ixtiyar yaşımda millətimin milli ordusunu qurmaq mənə nəsib oldu. Qurduğumuz ordumuza komandanlıq etməkdəyəm. Mənim komandanlıq etdiyim ordunun üzərinə Denikin cəsarət edib gəlməz. Dincəlin və nəşənizi pozmayın. Həmin kitabda Türk qoşunları Azərbaycandan gedən sonrakı vəziyyətlə bağlı daha bir maraqlı nüans. 3 nəfərlik bir nümayəndə heyəti vaxtilə İran ənzərisinə sığınmış İngilis qüvvələrinin komandanı General Thomsonla görüşmək məqsədi ilə Ənzəliyə gedir. Birinci Dünya müharibəsindən qalib çıxan İngilis qüvvələrinin məğrur General Thomson heyətlə müzakirə aparmağı lüzum görməyir və son söz olaraq bizim öyrəndiyimizə görə Azərbaycan xalqının ümumi arzusundan doğan bir respublika yoxdur. Ancaq Türk komandanlığının intriqası ilə təşəkkül tapmış bir hökumət vardır. Madam ki, siz bunun əksini iddia edirsiniz, o halda gəlib tədqiqat apararıq, deyir. Beləliklə, Azərbaycan xalqını və hökumətini saya almayan General Thomson Ənzəlidə olan İngilis qüvvələrini Bakıya göndərir. Eyni zamanda Rus generalı Bisarohov da Ruslardan və ermənilərdən təşkil olunmuş qüvvəsini Bakı limanına çıxarır. İngilislər və Ruslar xalq arasında ayrı-ayrı məzmunlu bəyannamələr yayırlar. Ermənilər və Ruslar sevinc içərisində şənlik etdikləri halda, Azəri türkləri isə kədərli, dərdli halda hökumətlərinin nə qərar verəcəklərini gözləyirdilər. Belə bir vəziyyətdə Azərbaycanın dövlət rəisi mərhum Fətəli xan General Thomsonla görüşür. Onların söhbətləri çox mübahisəli və sərt olur. General Thomson Azərbaycan Cumhuriyyətini tanımadığını, müttəfiqi olan Rusların torpağına gəldiyini söyləyir. Fətəli xan isə Azərbaycan xalqının qərarı və istəyi ilə Azərbaycan Cumhuriyyətinin və istiqlalının elan edildiyini və bunun bütün dünya dövlətlərinə bildirdiyini söyləyir. Fətəli xan sözlərinə davamla, siz böyük bir millət və böyük bir imperiyasınız. Eyni zamanda mədəni bir millətsiniz. Bizim istiqlaliyyətimizi tanımalısınız, deyir. General Thomson da bu söylədikləriniz siyasi şeylərdir və iki dövlət arasında cərəyan edər. Halbuki mən bir əskərəm, cavabını verir. Fətəli xan da, madam ki siz əskərsiniz, mən də istiqlaliyyətini elan etmiş Azərbaycan Cumhuriyyətinin baş naziriyəm. Biz sizi buraya dəvət etmədik, sizdən ölkəmizi tərk etməyi tələb edirəm, deyir. Bu cavab qarşısında General Thomson tərcüməçiyə dönərək, baş nazir həzrətlərinə söyləyin ki, hər hansı bir hərbi qüvvəni çıxarmaq üçün hərbi qüvvəyə sahib olmaq gərək. Bildiyimə görə qurduğunuz Cumhuriyyətin ordusu hələ qurulmamışdır, deyir. Fətəli xan tərcüməçiyə, General həzrətlərinə söyləyin ki, o yalnız hərbi birliyə malikdir, ya xalq qüvvələrinin olduğunu bilmir və ya hər xalqı Hindistan xalqı zənn edir. Biz Azərbaycan türkləri istiqlaliyyətimizi elan etməmişdən öncə 100 minə qədər Rus əskərini xalq qüvvələrimizin gücü ilə süpürüb sərhədlərimizdən kənara atdıq. Əgər inad edərlərsə, bir ovuz ingilis əskərini dənizə tökmək qəhrəman xalqımızın gücü ilə bir neçə saatlıq məsələdir. Ancaq biz nə onlardan pislik görmək, nə də onlara pislik etmək istəyirik, cavabını verir.